Gürgül rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dilokatorundan izlənilən atmosfer proseslərinə əsasən 26 iyul saat 17 radələrində 250 kilometrlik radiuslu ərazidə əsasən yağmursuz, dəyişkən buludlu hava şəraiti müşahidə olunur, lakin Gədəbəy, Daşkəsən, Gürgül rayonlarının bəzi dağlıq və dağatay ərazilərində arabir yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Gürgül rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin bəzi yüksək dağlıq ərazilərdə arabir qısa müddətli zəif yağıntılı olacağı proqnozlaşdırılır.